Universitet dersleri, eğer neyse üniversitede 9-10 yarısı dersler başlayırsa, biz de yeniden distans dersimizde 9-10 yarısı başlayır. Həmininki qaydada sadece olarak evimizde olarak derslere koşuluruz Zoom programıyla. Müəllimin attığı linkə koşuluruz və mühazirəni dinləyirik. Bizim iş növbədə 1-2 saat içində Zoom dərslər keçirilir və mən ümumiyyətlə biraz gecdirəm, görürsən, yəni saat 12-1 kimi dururam və saat 2-də Zoom dərslərini işləməyə başlayıram. Bu dərslər bəzən 2 saat, yəni 2 dərs olur, bəzən 3 dərs olur və bitdikdən sonra da biz ki, günəkdə Coursera Coursera-nın kursuna qoşulmuşuq, onlarla məşğul oluram. Və əslində bu da günümü böyük səhətini hafif edir və belə keçirirəm dərs günümü. Əslində qaldıqda əvvəlki universitetdə kimi çox deyərkən qalxmıram. Amma indi, məsələn, yenə də universitetimizin yəni keçdiyi dərslərin vacibiyyətinə görə saat 9-a qədər qalxıb birinci dərsdən, yəni dərsə qatılmağa çalışıram. Karantin dövründə olmağına baxmayaraq, mən qrafikim yəni həmişə kimi doluydu. Yəni yenə eyni qaydada bizdə 4-cü kurslarda diplom iş idi. Yəni eyni qaydada diplom işimə davam elədim. Düzdür, biraz yuxu rejimində dəyişikliklər oldu. Yəqin ki səhər duranda, yəni səhər əgər biz səhərsimi oxuyurduq. Yəni əgər dərsə gedəcəmsə biraz yuxuda çətinlik çəkərəm ki yuxudan durmağa. Amma rejim olaraq çox güman ki daha xoşbəxt olaram ki olay qrup yoldaşlarıma qovuşdu. Yenidən hətta indi yəni ki inandırım sizə ki yəni mərtəbəmizin bütün koridorları üçün darıxmışam. Yenidən necə deyim dərsə qaça-qaça metroda sıxa-sıxa gəlmək üçün darıxmışam. Yəni o qədər darıxmışam ki yəni çox xoşbəxt olardım belə çox sevinclə səhər yəqin ki durub gələrdim universitetə. Bizdə bu il 12:10-da başlayır, 1:10 dəqiqə işləmiş. Mən çalışıram 11:30-da dururam. Amma çalışıram da, o vaxt qoşuram zəki saatı. 12-də falan güclə dururam, elə olur gecikirəm, tez birbaşa dərsə girirəm. Dərsə girirəm, 20-ci dəqiqəsində də anaya deyirəm ki, yeməyə gətirsin və dərs olala yeməyimi də, səhər yeməyimi də orada edirəm. Evdə təsir əslində, yəni birinci dəfədir ki, yəni ki, biz belə bir, yəni bütün tələbələr, mən də daxil olmalıqam, birinci dəfədir ki, belə bir təsir sisteminə, belə bir təsirə öyrəşməyə çalışırıq bir növ. Əvvəlcə biraz çox insana rahat gəlirdi ki, yəni qoşuluram, qoyuram telefonu bir kənara, belə elə, dərs gedir, dərs prosesi gedir. Amma ki, biraz keçəndən sonra insan özü fikirləşir ki, həqiqətən də insan onu etməklə bir çox şeyləri itirir qazanmaqdan əlavə. Yəni ki, bu vaxt mənim üçün məncə, yəni İnsan var itirir, insan var qazanır. Daha rahatdır, bunu hamı qəbul edəyəkin ki, hər cəhətdən. Amma bəzən sıxıcı ola bilir və insan biraz darıxır. Yəni o sinif mühitinin yerini vermir o öz növbəsində. Müəllimlərlə o üzbə-üz təmas, o üzbə-üz yəni durub məsələn müzakirə etmək uşaqlarla, bu daha gözəl bir hissdir. Amma rahatlıq cəhətdən əlbəttə ki, Zoom dərslər, yəni onlayn distans təhsil daha yaxşıdır. Əlbəttə ki, universitetdə oturduğumuz qədər, məsələn, rahatçılığı daha çoxdur, daha çox rahatçılığı var. Ancaq həqiqətən müəllimlərlə üz-üzə ünsiyyət qurmaq, yəni gözəlliyi daha başqadır. Doğrusu cədvə sənin əlində olduğu üçün sən nə qədər disiplinli olsan, nə qədər time management mövzusuna diqqət eləsən, o qədər daha çox əslində effektivdir evdən. Nəyə görə? Çünki vaxt hamısı sənin əlindədir və sən özün bölərək bunu həll edə bilərsən, amma təbii ki, tənbəl deyilsən sən. Onlayn dərsdə tələbənin funksiyası artıq yəni canlı dərsdən çox fərqlənir. Necə deyim? Yəni, məsələn, onlayn dərsdə daha çox müəllimə vaxt ayrılır, müəllim mühazirəsini keçib sizə nəsə bir öyrətməyə çalışır. Təbii ki, siz də suallarınızı verə bilirsiniz, amma yəni canlı dərsdən biraz fərqlidir də yəni bu. Daha rahatdır. Hal-hazırda sizə deyim ki, bu pandemiya dövrü mənə çox düşüb. Yəni, inanın ki, 4 il müddətində, universitet illərimdə nəyi ki ertələmişdim, hər bir şeyi pandemiya dövründə eləmişəm. Yəni, hər bir şey. Yəni, təsəvvür edin ki, mən ingilis dilimi tamamladım. Artıq bitirmişdim universitet dövründə, 4-cü kursda 1-ci semestr aldım, sertifikatımı IELTS-imi.
Hər dəfə deyirdim ki, rus dili öyrənəcəm, rus dili öyrənəcəm. Yox, mənə lazımdır, mənə lazımdır. İnanırsız, pandemiya dövrü başladı. Hardasa 1-2 həftə sonra dedim, "Günay, nəyi gözləyirsən ki? Vaxt əlindədir də zaten." Başladım, məsələn, rus dilindən başlamışam. Artıq, yəni ki, demək olar ki, bir neçə səviyyə keçmişəm. Sonra diplom işimi daha həvəslə, yəni ora-bura qaçmadan daha rahat, beynim açıq şəkildə tədqiqat aparıb yazıram. Dərslərdə iştirak edərək və daha sonra da kursura proqramında iştirak edərək, yəni kurslarını məşğul olaraq vaxtımı kifayət qədər səmərəli keçirirəm. Həm də artıq qalan vaxtımda bəli ədəbi oxumaq çalışıram. Yəni klassik ədəbiyyat çox sevirəm. Və əslində günümü kifayət qədər səmərəli keçirdiyimi düşünürəm. Yəni bu sadəcə dərslə iştirakla və oxuyaraq dərslərlə. Bu həm də yeni yaranan bir vərdişimdir. Daha çox düşünürəm, anlamağa çalışıram, biraz olan hadisələri, öyrəndiklərimi. Məsələn, qısa bir misal verim. Tutalım ki, kurs alıram layihə menecmenti ilə bağlı. Oturub onu düşünürəm ki, mən bunu niyə alıram? Bunun əvvəla mənə faydası nə olacaq? Sonra digərlərinə faydası nə olacaq? Mənim işlədiyim bir yer var, mənim şirkətə nə faydam olacaq? Biraz bu haqda düşünməyə başlayıram. Müəllim kollektivi üçün, tələbə kollektivi üçün insan həqiqətən də darıxır, öz oturduğu partaya gedər də insan darıxır. Ən çox darıxdığım əlbəttə ki, qrup yoldaşlarımdır və müəllimlərim. Onlarla eyni otaqlıq içərisində dərslərdə iştirak etmək, müzakirələr aparmaq, onlar üçün çox darıxıram. Həqiqətən universitetin, o universitet binasının abavası tam başqa bir şeydir. Yəni, sinif yoldaşlarımın, müəllimlərimin verdiyi enerji həqiqətən insanı biraz daha çox oxumağa, öyrənməyə sövq edir. Yəni, bunları həqiqətən darıxmışam. Daha çox belə dostlarımla bir yerdə görüşmək, düz onlarla belə kollan da görüşürük də, video kollan. Amma onlar görüşmək, amma sizə deyim ki, universiteti bitirmişəm artıq deyə demirəm. Amma həqiqətən, yəni bu pandemiya dövrü olsaydı da, olmasaydı da, yəqin ki, belə olacaq həmişə. Mən universitetim üçün çox darıxmışam. Yəni ki, belə universitetlə hal-hazırda müsahibədəyəm deyə də demirəm. Yəni, insana belə qəribə gəlir ki, yəni ki, həqiqətən insan çox darıxır. Tələbəlik illəri artıq bitirəndən sonra anlayırsaq ki, həqiqətən ən önəmli dövrümüş də, yəni ki, sənin üçün. Dərsin özünün ayrı ləzzəti olurdu, söhbət edirdik. Xüsusən də o tənəffüslər zamanı çıxırdıq çölə, koridora və harasa gedirdi müəllimlərlə falan söhbət edirdi. Onlardan ötürü həqiqətən çox darıxmışam.